Bugün hər birimizi narahat edən, gündəlik həyatımızda hər gün rastlaşdığımız stres, əsəbi gərginlikdən sizə danışacağıq. Nəinki gündəlik həyatımıza, stres bəzən da yuxuda ikən bizdən əl çəkmir. Tədqiqatlar sübut edir ki, bir çox təhlükəli xəstəliklərin, xərçəng, şəkər, infarkt, insult, əsas səbəbi məhz yaşadığımız stresdir, gündəlik həyatda qarşıladığımız stresdir. Bugün aydınlaşdıracaq, bəs stres nədir? Səsi işlərində nə hiss keçirdiniz? Qorxu hissi, qorxdunuz. Qorxu hissi də keçirdim, döyüntü də oldu. Aydındır. Bir anlıq. Çox maraqlıdır. Eyni bir qıcıq müxtəlif adamlara müxtəlif cür təsir edə bilər. Birində ürək dayanması verə bilər, birində ürək döyünməsi verə bilər, birində qorxu hissi verə bilər. Bir qorxudan, dedim qorxdu, o da dedi ürəyim dəsdi. Düz deyir, hər ikisi düz deyir. Onun ürəyi əsdi ona görə ki, o qorxu hissiyatı birbaşa hipotalamsa, beyinə təsir, beyində bir qurum var, ona cavab verən.